Balaxanıda mövcud neft çıxarma quyusu haqqında ilk dəfə hələ 13-cü əsrdə bəhs olunub. Bakının 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində ilk neft sənayesi mərkəzlərindən biri olan bu qəsəbədə vaxtı ilə neft quyularına sahib şəxslərin mülkləri hələ də qalmaqdadır. Bundan əlavə qəsəbədə təmir bərpa işləri də davam edir. Əməkdaşımız Mahmud Balaxanıda yaşamış neft milyonçularının mülkləri və bu mülklərdəki unikal rəsimlərin izinə düşüb qəsəbədə aparılan təmir işləri ilə maraqlanıb. 20-ci əsrin əvvəllərində Balaxanıda mövcud neft quyularından bir neçəsi də məhz Rəcəbəli Əbdüləli oğluna məxsus olub. O, bu mülkün sahibi idi. Hazırda burada onun 64 yaşlı nəvəsi Üzeyir bəy yaşayır. Üzeyir bəyin sözlərinə görə babasının sahib olduğu neft quyuları məhz bu ərazilərdə yerləşirmiş. Lakin bizi bura gətirən səbəb heç də neft quyuları deyil. Əslində, Rəcəbəli Əbdüləli oğlunun sahib olduğu mülkün daxili bəzəyidir. Bir əsrdən çox yaşı olan mülk 1900-ə qarşılığında satmaq məcburiyyətində olub. İndi Balaxanıda bu cür divar rəsmləri ilə bəzədilmiş evlər barmaqla sayılacaq qədərdir. Bu fotolar isə neft milyonçusu Molla Ağanın mülkündəndir. Ən azı bir əsr yaşı olan çılçıraq, teatr pərdələri və divarlardakı mənzərələr, Leyli Məcnun motivləri, İstanbuldakı Ortaköy cami, fontan vuran neft quyularının təsvirləri keçmişin izlərini yaşadır. Mədəniyyət Nazirliyi yanında Mədəni İrsin Qorunması, İnkişafı və Bərpası üzrə Dövlət Xidmətinin mətbuat katibi Fariz Hüseynovun sözlərinə görə, söz gedən mülklər dövlət tərəfindən qorunan tarixi abidələr siyasında olmadığından təmir bərpası ilə bağlı planı yoxdur. Lakin Balaxanı qəsəbəsində bir çox tarixi abidələr, o cümlədən 15-ci əsrə aid qum hamamı hazırda bərpa olunur. 15-ci əsrdə inşa edildiyi məlum olan bu hamam uzun müddətdir, demək olar ki, qum altında qalmışdı. Buna baxmayaraq hamamın olduğu ərazi məlum idi və ərazi hasarlanaraq mühafizə olunurdu. Bərpa konservasiya işlərinin tamamlandı. 1913-cü ildə tikilib. Üzeyir Əliyevin sözlərinə görə 20-ci əsrin əvvəlində neft quyusuna sahib olan Balaxanlıların 80%-nin mülkü məhz bu cür əzəmətli divar rəsimləri ilə bəzədilib. 32 fərqli məzmunlu rəsim sanki nağıllar aləmini xatırladır. Yağlı boya ilə çəkilmiş təsvirlər öz əlvanlığını və keyfiyyətini bu vaxta dək qoruya bilib. O vaxtı söhbət ediblər ki, babam gəlib evi çikirəndə görüb ki, usta taxtaları doğrayır, xırdı, xırdı. Deyib, sən neynirsən, mən bunu Pristindən getirmişəm, bu taxtaları, yəni limandan. Deyib, usta, xozun, sən get bağa, 6 aydan sonra gələrsən, görərsən nə olub burada. Burada gedir bağa, 6 aydan sonra gəlir, görür ki, xontralar düzəldir burada, hansı o taxtalardan. Böyük vətən müharibəsi illərindən sonra çoxları bu cür mülklərini un, çörək qarşılığında satmaq məcburiyyətidir. Qədim hamam turizm baxış obyekti kimi istifadəyə açılacaq. Yeri gəlmişkən Prezident İlham Əliyevin tapşırığı ilə paytaxt ətrafı kənd və qəsəbələrdə geniş miqyaslı abadlıq layihələri çərçivəsində Balaxanda da yollar, küçələr abadlaşdırılır. Çox qədim kənddir. İndi hal-hazırda bu işlər gedir. Bunu yenə də qədimliyə oxşadırlar. Çünki qədimdə bu daşlar hələ belə olub. Bunu ona görə oxşadırlar ki, bura gələcəkdə bəlkə də hələ tezliklə burada turistlər gələcəklər. Hazırda Balaxanda iki əsas küçədə Səfəvilər və Dirçəliş küçələrində təmir işləri aparılır. Küçələr turistlərin diqqətini cəlb edəcək şəklə salınır. Mahmud Rövşənoğlu, Xəyyəm Nizamioğlu, ATV Xəbər.